Rusiya Azərbaycan və Ermənistan arasında yekun sülh müqaviləsi imzalanmasına kömək etməyə hazırdır. Bunu Rusiyanın xarici işlər naziri Sergey Lavrov söyləyib. O, Ermənistanın xarici işlər naziri Ararat Mirzoyanla birgə keçirdiyi mətbuat konfransında Azərbaycan və Ermənistan arasında sərhədlərin delimitasiyası və demarkasiyası üzrə komissiyanın tezliklə yaradılacağı ilə bağlı ümidini də ifadə edib. Lavrov həmçinin ATƏT-in Minsk qrupunun gələcək taleyinin necə olacağını bilmədiyini deyib. Çünki bu qrupdakı Amerikalı və Fransalı tərəfdarlarımız Rusiyaya aid olan hər şeyi ləğv etmək üçün ATİM-in qrupunun həmsədrliklüyünü də ləğv edib. Onlar bizimlə bu formatda əlaqə saxlamayacaqlarını bildirib. Bu onların haqqıdır. Əgər onlar Qarabağda, ümumiyyətlə Cənubi Qafqazdakı maraqlarını qurban verməyə hazırdlarsa, bu onların seçimidir.